sən nəyə məcbur edətə. Burada utanmaq lazım deyil. Necə sən məcbur edilikdə sən orada pabuc şığın təsir altında. Nəyə məcbur edə bilərsən? Orda mənim məcbur edədləri sənin atan satqın da bəs nağara bilərsən. E, heç heminə andatma qarşı əlimi açdılar. Yəni çox axıcı görəmişəm. Yəni, hə? yəni işte, istərsəm əmse sonda gözümə görünmürdü. Sülh əsasən ə atadı və hətta bu saçqınçlıqı eləyə bilməz. Elə digərlər eləyibsiz, inanılırdı ki, məşəh məlyardadır. Birçi dənə əli qoyatmışam, nə yəni vurmuş, çağı eləmişəm, heç bəs niyə belələrində? Ondan sonra heç. Bu zəhmət sahibəsi. Elə bir şey bəli eləmişəm. Adam məcburiyyətdən də, yəni ki nə tələdimə e belə gözümə göründü. Beləcə səndən tələb elədilər. Dellər əbə səni də nə satqındı da bunu elə. Satqınsa sən nə ararsan. Hə, nə elədi? Yəni, yəni üz üstəndə dillər sidikləm bunda Ramazan. Sübut eləməzsən ki mənim atam satqındısa mən belə yadam. Ha hə, yəni bunu sənə cə təsdiq etdirmək üçün məcburi lazımdı sən də özünə atam da demirlərdi yəni boynuğamsa oğluğun olurasan. Baş düşdüm. Sən də atam da boynuna aldığına görə mən də məcburi qalıb o hərəkət elədim ki, yəni nəyə görə eləyirsən də bunu sən? Mən özüm də şükiirdim. Bəli, bəli. Onu biraz açıq xahiş edirəm danış. Elə bir əməllərim açdılar, dedilər ki, bəs sənin dedən çatqındır. Və sözü bunu eləməlisən də sadə yəni, qarşı nə qararsan. Üstünə ya başına. Hə, eləməsən. Bunlarla malısan da oxşayan yəni, səsam. Bəli, bəli. Sən də cinsiyyət oğlanı çıxartdın. Bəli. Atağın başını sidiqlə mundarla. Ondan sonra sizi ayırdılar, yoxsa necə? Ondan sonra ayırdılar. Ondan sonra hərsa bir 3-4 gün maa əl vurmadılar. Şəbəs. Bu xain oğlu olsa da oğlanı kimi deyil də. Bu yəni, natəsi xain ola bilər. Oğlan oh, xarici. Başqa nədir? Başqa nə səhvdir? Ya